Nəriman Hanım xanımı Gülsüm xanım 1900-cü ildə Bakıda anadan olmuşdur. Şamaxının varlı tacirlərindən biri olan Mirkazım Əliyevin ailəsində dünyaya göz açmışdır. Gülsüm xanım ev təhsili almışdır. Rus dilini gözəl bilirdi, piyanoda çalmağı bacarırdı. 1915-ci ildə Gülsüm xanım Nərmanovla ailə həyatı qurur. Ailə təhsili almamışdı, lakin 1931-35-ci illərdə Moskvada Timirzayev adına kənd təsərrüfatı institutunu bitirmişdir. Yeganə oğlunun vəfatı, eləcə də yoldaşının ölümündən sonra ömrünün axırına qədər Moskvada yaşamış, uşaq evləri müdürü vəzifəsində çalışmışdır. Gülsüm xanım Nərmanov 1953-cü ildə Moskvada vəfat eləmişdir.